Salam, hər vaxtınız xeyir, hörmətli səhifə üzvlərim. Bugünkü bizim mövzumuz Vergilər Nazirliyinə ünvanlanan məktubların cavabsız qalması ilə bağlıdır. Bəzən elə hallar olur ki, vergi ödəyicisi olmayan şəxslər hər hansı bir məlumatı əldə etmək üçün Vergilər Nazirliyinin saytına daxil olaraq xidmətlər bölümündən elektron xidmətlər bölümünə keçid alır və buradan Vergilər Nazirliyinə müraciət hissəsinə seçir və burada şəxsiyyəti təsdiq edən sənədin seriyası nömrəsini və doğum tarixini qeyd edir və davam düyməsini sıxaraq orada müraciətini qeyd edib göndərir. Göndərdikdən sonra üstündən bir ay keçir, ya 60 gün keçir, cavab gəlmir. Və bu məsələlərin həlli üçün ən yaxşı variant Vergilər Nazirliyinə birbaşa gedərək gördüyünüz bu ünvanda yerləşir. Orada giriş hissəsində poçt qutusu var və poçt qutusuna siz yazılı müraciətinizi daxil etdikdən sonra sizin müraciətinizə baxılması ehtimalı 90%-ə qalxmış olur. Yəni, ən yaxşı variant Vergilər Nazirliyinə sizin məktublarınıza baxılması üçün birbaşa nazirliyə gedib, həmin nazirliyə yerləşən, yəni giriş hissəsində yerləşən poçt qutusuna məktubunuzu atmaqdır. Diqqətinizə görə təşəkkür edirəm. Sağ olun, sağ olun, qalın.